Emir Teymur, Fatih Hökümdar. Erməniləri bir millet kimi yeryüzünden silmediğim üçün gelecekte ya məni alqışlayacak, ya da lənətləyəcəklər. A. Snörtə Puşkin, dahi Rus şairi. Sən köləsən, sən qorxaqsan, çünki sən ermənisən. Aleksandr Düma, Fransız yazıçısı və səyyah. Ermənilər həmişə başqa dinə qulluq edən hökumdarların hakimiyyəti altında olmuşlar. Nəticədə öz fikir və duyğularını gizli saxlayan, hiləgər və kələkbaz adamlara çevrilmişlər. Graf de Şoli, Fransız səyyahı. Ermənilərin yoxsulluq və əzab-əziyyət çəkməsi məndə onlara qarşı böyük rəhm oyatmasına baxmayaraq, onların haramzadalığı, kələkbazlığı o dərəcədə biabırçı, o qədər hiddətləndirici idi ki, mən heç vaxt onlara bağlana bilməzdim. Adam Metz, İsveç səyyahı. Dərisi ağ qulların pisi ermənilərdir. Abır həyaları yoxdur. Oğurluqları olduqca məşhurdur. Onlar yalnız dəyənək və qorxu altında yaxşı işləyirlər. Qobusnamə. Ermənilərin eybi. Bədfel, kündə bədən. Oğru, gözü götürməyən. Bir ayağı qaçmaqda olan. Əmrə baxmayan. Yersiz hayküy salan, vəfasız, riyakar, söyüş söyən, ürəyi xıltlı, ağasına düşmənçilikdir. Tatsit. Bu xalq, erməni, istər xasiyyətinə, istərsə də coğrafi vəziyyətinə görə qədimdən iki üzlü və riyakardır. Bunlar daimi Romalılara nifrətdən, Parfiyalılara isə həsəddən az qala partlayırlar. Musa Xorenatsi. İndi olduğu kimi keçmişdə də qədim hayların ağızlardan ağızlara keçən nəğmələrə həvəsləri olmayıb. Ona görə də kəm ağıl, nadan və vəhşi adamlar haqqında danışmaq artıqdır. An örtə, en örtə, yen örtə marş. Erməni xalqı kimi erməni dili də hibrid, calaq, dilidir. Jemçuynikov, yazıcı. Qışqıra, qışqıra danışmaq bu xalqın xəstəliyidir. Özgə millətləri də özlərinin xeyrinə qışqırmağa, yalan informasiya yaymağa cəlb edə bilirlər. Olga Smurova, yazıcı. Əgər yuxuda erməni görübsünüzsə, çox ehtiyatlı olun. Bilin ki, sizi aldadacaqlar və yaxud sizə xəyanət edəcəklər. Alfred Kerte, Alman səyyahı. Türklərlə iş görəndə sözlə danışmaq kifayətdir. Müqavilə bağlamağa da ehtiyac yoxdur. Əgər Yunanla iş görmək istəyirsinizsə, mütləq müqavilə bağlayın. Erməni ilə belə bir fikriniz olarsa, onda heç bir sənədləşmə aparmağın əhəmiyyəti yoxdur. Sadəcə şərə rast gələcəksiniz. Erməni ilə rastlaşmaq təhlükəlidir. Onu yuxuda görməkdə xeyir gətirmir. Sədi Şirazi, məşhur fars şairi. Erməni yeryüzünün ilanı, insanlığın düşmənidir. Bilson, İngiliz səyahətçi. Ermənilər ac göz və tamahkardır. Onlar istənilən bir cəfəngiyyatı böyütmək üzrə abırsız dərəcədə mahirdirlər və yalnız bunları özlərindən başqalarına edirlər.